Son günlər ölkədə COVID-19'a yolxanların sayında sürətli artım müşahidə edilir. Səhiyyə Nazirliyindən bildirilib ki, koronavirusa yolxanların sayında artım olsa da, ağır xəstələrin sayında, həmçinin ölüm faizində artım müşahidə edilmir. Bunun səbəbi isə ölkədə vaksinasiya prosesinin aktiv fazada davam etdirilməsidir. Vətəndaşlar vaksinasiya prosesində nə qədər aktiv iştirak edərlərsə, ağırlaşmalar və ölüm faizi bir o qədər az olacaq. Bir məsələni xüsusi qeyd etmək istəyirəm ki, vaksinasiyanın əhəmiyyəti infeksiyaya qarşı orqanizmdə immunitetin yaranmasına nail olmaqla xəstəlikdən qorunmaq, infeksiyanın ötürülməsini məhdudlaşdırmaq, ölüm halının qarşısını almaqdır. Vaksinasiyanın tətbiq edilmədiyi günlərdə yoluxma və ölüm sayını hazırki vəziyyətlə müqayisə etsək görəcəyik ki, ölüm göstəricisi olduqca aşağıdır. Səhiyyə Nazirliyinin müraciətində bildirilib ki, vətəndaşlar virusa qalib gəlmək, normal həyata qayıtmaq üçün peyvəndlənmə prosesində aktiv iştirak etməlidirlər. Dünyada aparılan tədqiqatlar nəticəsində də sübuta yetirilib ki, peyvənd olunan insanların müəyyən qismi virusa yoluxa bilər, lakin həmin şəxslər xəstəliyi yüngül keçirirlər. Səhiyyə Nazirliyi və bütün səhiyyə qurumları vətəndaşlarımızdan vaxt itirmədən peyvəndlənmə prosesində aktiv iştirak etmələrini xahiş edirlər. Xüsusi risk qrupunda bilirsiniz ki, bizim yaşlı əhalimizdir. Bu yerdə bir rəqəm səsləndirmək istəyirəm. Pensiyaçılarımızın arasında 381.338 nəfər peyvənd olunub. Bu isə ümumi pensiyaçılarımızın sayının 42% təşkil edir. Biz çox istərdik ki, bu rəqəm daha artıq olsun. Qeyd edək ki, ölkə ərazisində dövlət sektorunda çalışanların 82, özəl sektorda isə 62% peyvənd olunub.